Məşhur müğənni, əməkdar artist Cavanşir Məmmədov bugün qəfil dünyasını dəyişib. İlkin məlumatı görə o, ürək çatışmazlığından vəfat edib. Hazırda biz onun mənzilinin evinin qarşısındayıq. Xəbəri eşidən hər kəs, onun sənət yoldaşları da bura axın edirlər. 70 yaşında vəfat etdi, gözlənilməz ölüm oldu. Qeyd edək ki, o 2005-ci ildə ona əməkdar artist adı verilib. Xəbəri isə onun düet ortağı Firuzə İbadova təsdiqləyib.